Hər vaxtınız xeyir əzizim vətənlər. Sizi Cenevrədən, İsveçrənin Cenevrə şəhərindən narahat edirik. Mehman Zeynov da mən burada Cenevrədə keçirilən növbəti insan haqları şurasının toplantısındayıq. Hal-hazırda Mehmanı indi aeroportdan qarşıladıq və Mehman da Azərbaycandakı seçki kampaniyasını uğurla başa çatdırdıqdan sonra gəlib Cenevrəyə. Mehman, xoş gördük Cenevrədə. Xoş gördük. Azərbaycan xalqına, Qaraçıxır cəmaatına, Qaraçıxır və Yeni Günəşli seçicilərinə burada nə demək istəyirsən? Özün gəldin burada. Nə yerdədir sənin məhkəmə işin seçkilərlə bağlı? BMT-də nə edəcəksən? Yəni Azərbaycanda insan haqları durumu, demokratiya, söz azadlığı durumu nə yerdədir? Onu cəmaat bilir də. Cəmaat bilir. Yaxşı. Məhkəmə ilə bağlı işi vermişik artıq Ali Məhkəməyə. İndi bu gün yasavaq məhkəmə keçirilməlidir. Ondan sonra da Avropa Məhkəməsinə müraciət edəcəyik. Okay. Ki bizim səsimizi oğurlayanlar öz layiqli cəzasını alsınlar. Yəni səsimizi oğurlayanlar deyəndə konkret hansı prosesləri? Yəni DSK baxdı, şikayətə baxdı, yoxsa yox? Yox, bizdə nə məhkəmə sistemi var, nə o Məzahir Pənahovun sistemi düzgün işləyir. Ona görə də biz məcburuq belə də hüquqi müstəvidən mübarizəni aparaq. Başa düşdük. İndi bax, Ali Məhkəmə nə vaxt baxacaq sizin işinizə? Biz dünən müraciət eləmişik. Dünən, yəni vəkillə birlikdə yoxsa? Vəkillə. Sizi kim təmsil edəcək? Vəkil, vəkillə, yəni vəkilimiz var. Müraciət eləmişik. Bu yəqin bu gün ya sabah təyin olunacaq da proses. Nə gözləyirsən bu prosesdə? Heç nə, heç nə gözləyirsən. Burada tamaşaçılar görək nə yazır. Salam Mehman, hamı salam yazır. Uğurlar sizə. Mürcan salam yazır. Və Mehman, nə fikirləşirsən? Bu BMT-dəki mart ayında keçiriləcək sessiyasında bu koronavirus çıxdı bura. Hara gedirsən hamı maskalı. İclasların zadı, iclasların bir çoxsunu dostlar, sayd eventləri ləğv ediblər. Çünki koronavirus epidemiyasına görə vəziyyət çox pis təhdiddə burada da. Axşam bu barədə canlı yayım edəcəyik. İndi hələ ki günorta fasiləsidir. Mehmanla dedik ki 5 dəqiqəlik canlı yayım verək ki Ali Məhkəməyə müraciət edə bilərsən buradan. İşənətlər baxmalıdırlar. Məhkəmə nəyə müraciət edəm? Göndərmişik. Dünən kəsəs şikayətini vermişik. Baxacaqlar, baxacaqlar, baxmayacaqlar. Hara? Cəhənnəmə baxsınlar. Əsas o ki, xalqın ürəyində biz deputat seçilmişik. Bəs ondan sonra da Avropa Məhkəməsində onları dərsini verəcəksiniz. Avropa Məhkəməsində də şikayət edəcəksiniz. Gördüyünüz kimi dostlar, seçki kampaniyası bitdi. Mehman sona qədər, yəni bütün məhkəmə instansiyalarını müdafiə edir. Sizin səslərinizi. Hal-hazırda biraz yol gəlibdir, yorğundur Mehman. Mən şəxsən Azərbaycan Ali Məhkəməsinə burdan müraciət edirəm. Bax bu BMT-nin heç olmasa bax Azərbaycan bayrağından utanın. Bax 200 dövlətin bayrağıdır, biri də bizim bayrağımızdır. Azərbaycan bayrağıdır. Bax bu bayrağımızdan utanın ki xəcalətlə baxırıq ölkəmizdəki problemlər barədə başqa ölkələrin qarşısında çıxış edəndə. Bax, utanın, yerə girin. Yəni, Mehman gördüyünüz kimi gəlibdir. Burada o da Azərbaycanda olan həqiqətləri danışacaq. Biz əminik ki, bax, bu BMT-nin tanınmış bir bizim Mehmanla yanaşı bu dəfə bizim gənc qardaşımız da, İbrahim qardaşımız da bizimlədir, buradadır. Mehman Hüseynovun vəkilidir. Seçkilərdə müşahidəçimiz. İbrahim bir dəfə heç vaxt seçkidə iştirak eləmirdi. Dedi ki, bir dəqiqə ərzində 180 bülüteni bunlar
öz oxuduğumuz məktəbdə neçə bilitən eləyiblər? Neçə? 520, 180 bilitən bir dəqiqənin ərzində oxuduğumuz məktəbin müəllimləri eləyiblər bu bilitənləri 520 bilitən. Bax, bu da dostlar, tanınmış sənət əsəridir. Dünyada ən tanınmış bu Broken Chair deyilən yerdir. Baxın, burada görürsünüz ki, hərə miting eləyir. Misal üçün, Pakistanla bağlı, Hindistanla bağlı, Puştunlarla bağlı, bax, bir dənə kamp buradadır. Misal üçün, böyük bir yerdir. Gələcəkdə biz bu cür tədbirləri burada da Cenevrədə də eləyəcəyik. Bu dəfə eləyə bilməmişik. Çünki Azərbaycan Vətəndaş Cəmiyyətinin vəziyyəti elə durumdadır ki, biz bu tədbirləri eləməyə halımız yoxdur. Mehman, bax bu Cenevrədən Bakıya nə demək istəyirsən? Xalqa, yəni bu məzar gələt gələt eləyir. Xalqa heç də mübarizəmizi aparıq. Hə? Vuruşmalıyıq da. Vuruşmalıyıq. İnsan haqları, demokratiya uğrunda mübarizəni davam elətdirəcəyik. Necə deyərlər? Biz o bayrağımızı Məmməd Əmin Rəsulzadə deyirdi. Bir kərə yüksələn bayraq bir daha yenməz. Biz imkan verməyəcəyik ki, bizim bax, bu belə deyə, bayrağımızı hansı ölkələr bizim bayrağımıza göstərəndə deməsinlər ki, bu ölkə belə deyək də, nə demokratiya, nə insan haqları, nə ümumiyyətlə bəşəriyyətə xas olan bir, yaraşan bir ölkədir. Yəni, bugün bizə barmaqla göstərirlər bütün dünyada. Deyirlər ki, Azərbaycan utanc bir mənbəyidir ki, bir ölkədəki bir prezident, 4-cü dəfədir prezident olur, eyni parlamentdir, 20 ildə eyni parlamentdir. Seçkiləri başdan ayağa saxtalaşdırırlar. Bu cür olan ölkədə bizim bax bu iqtidar bizim bayrağa yaraşmaz. Nəysə. Xalq gec-tez bu iqtidarın dərsini verəcək biz əminik. Biz öz işimizi hüquq müdafiəçisi olaraq, hüquqşünaslar olaraq, jurnalist olaraq davam elətdiririk. Hələlik Mehman deyir çox yorulub. Əlbəttə ki yorulacaq da. Məzahir Fənav Bələdiyyə seçkilərindən tutmuş parlament seçkilərindən nə ki məni bu xalqı yorur. Zahur Fərəcov sual verir. Xalqı yorur. Deyir Zahur Fərəcov çox maraqlıdır. Hardan maliyyələşirsiniz? Öyünüz tiksin. Hardan maliyyələşirik? Dostdan, tanışdan deyir boç xərc elib gəlirik bura. Azərbaycanın dərdini danışmağa. Biz istəyirdik ki, elə Azərbaycan xalqı bugün qeyri-hökumət təşkilatlarına, vətəndaş cəmiyyətinə dəstək versin ki, biz də bax belə bir açıq havada Azərbaycanda işgəncə, bax puştunlar barədə, işgəncələr barədə sərgidir burada, bax. Həmin o puştunlar bu sərgini keçirmək üçün bir aylıq burada bu cür kampı qorurlar, xərci 30 min dollardır. Yəni bütün dünyada, bütün dünya gəlir görür ki, hansı biabırçılıqlar baş verir. Yəni, Azərbaycan xalqı gələn dəfə toplasın, bax, bu bizə heç resurs lazım deyil. Baxın, bu palatkanı burada quraşdırmaq üçün Cenevanın mərkəzində açıq hava altında muzeydir. Baxın, bu muzeyi burada qurmaq üçün və bir ay ərzində 200 dövləti məlumatlandırmaq üçün 30 min dollar pul lazımdır. Baxın, orada başqa bir kamp var, gördüyünüz kimi. Bu hamısı resurs tələb edir. Mən indi gəlmişim mehmanla biz burada danışırıq, çıxış edirik. Amma burada bu cür gözəl imkanlar var ki, biz Azərbaycanda misal üçün etirazımızı edə bilmərik. Amma burada gəlirsən, bu kampı qurursan və məlumatlandırma kampaniyasını aparırsan. Bütün dünyada səndə baş verən pozuntular barədə bilgili olur. Diplomatlar da gəlirlər bura, hamı gəlir. Və məlumatlanır. Baxın, burada düz BMT-nin qabağıdır. Fikir verirsiniz? Düz BMT-nin qabağıdır.
Jenevanın mərkəzidir. Bütün beynəlxalq BMT-nin ofisləri. Bax burada Beynəlxalq Telekommunikasiya İttifaqı, orada qaçqınlar üzrə Ali Komissariyat. Burada o deyir, Millətlər Sarayı deyirlər, Palais de Nation, United Nations. Bunun əsas binasıdır. Yani resurslar. Bu trollar yenə yazır ki, nəsə yazırlar İlham Əliyevin trolları. Nəsə dostlar, fikir verməyin. Bu iktidarın, belə deyək də, maskasını biz cıracağıq. Üzlərinə baxın, fikir verin. Bu muzeydir. İndi koronavirusla əlaqəli. Fikir versəniz burada. Bu cür şey qururlar və gəlirlər muzeyi indi quraşdırırlar ki, sabahdan başlayacaq işləməyə bu. Nəysə, dostlar. Məndə hələ ki bu qədər. Məndə hələ ki bu qədər. Və ümid edirəm ki, yaxın günlərdə sizinlə yenə də görüşüb. Gün ərzində bəlkə yeni növbəti canlı yayımlarımızı elədik və sizi durum barədə məlumatlandıracaq. Azərbaycan xalqına demək istəyirəm ki, dəyərli dostlar, özünüzü çalışın, bu xəstəliklərdən qoruyun. Çox ağır bir zamandır. Əsas can sağlığı hamıya arzulayıram. Çünki bu demokratiyanı biz özümüz quracağız. Can sağlığı, özünüzü qoruyun, yaxınlarınızı qoruyun, balalarınızı qoruyun. Hökumət də bir dənə ağıllı iş görüb məktəbləri bağladı. Gərək bu məktəbləri bir həftə 10 gün əvvəl bağlayardılar. Artıq İranda, Azərbaycanda birinci o case ki tapıldı, o vaxtı baş verməliydi. Ümid edirəm ki, gecikməyiblər. Nəysə, daim əlaqədə olacağıq və bir-birimizi bilgiləyəcəyik. Sağ olun, salamat qalın.